Ermənistanda müxalifət lideri Nikol Paşinyan baş nazirin səlahiyyətlərini icra edən Karayan Karapetyanla jurnalistlərin qarşısında danışıqlar aparmaqdan imtina etməsini Hakim Respublika Partiyası daxilində hökm sürən çaxnaşma ilə izah edib. Paşinyan çoxsaylı jurnalistlərin iştirakı ilə keçirdiyi mətbuat konferansında belə deyib. Bu o deməkdir ki, Respublika Partiyasında tam çaxnaşma hökm sürür. Çünki ötən gün onlar elan ediblər ki, danışıqlara hazırdılar, heç bir şərt qoymadan. Bugün isə gördüyümüz kimi Karapetyanın yerində mənim çantam dayanıb. Paşinyana görə Karapetyan görüşdən imtina etməsini özünə inamın olmaması ilə bağlayır. Fikrimcə onlar özlərinin danışıqlar aparmaq gücünə inanmırlar. Əgər adam ölkə daxilində öz potensialına əmin deyilsə, Qarabağa dair danışıqları necə aparacaq? Biz Azərbaycanla danışıqlarda belə situasiyalarla qarşılaşacağıq, deyərək o bildirib. Vəkili İlqar Məmmədovla görüşüb. Aprelin 27-sində vəkil Fuad Ağayev 2 saylı cəza çəkmə müəssisəsində Real Hərəkatının lideri İlqar Məmmədovla görüşüb. Fuad Ağayev bildirib ki, onlar İlqar Məmmədovun işi ilə bağlı Avropa İnsan Haqları Məhkəməsinin qərarının icrasının vəziyyətini müzakirə ediblər. Saxlanma şəraiti əvvəlki kimi də hələlik heç bir təzyiq yoxdur, vəkil qeyd edib. Xatırladaq ki, İlqar Məmmədov 2013-cü ildə İsmailada baş vermiş etirazlardan sonra həbs edilib. Sonradan kütləvi ixtişaşlı təşkili və polisə müqavimət iddiamları ilə 7 il azadlıqdan məhrum edilib. Avropa İnsan Haqları Məhkəməsi İlqar Məmmədova qarşı cinayət təqibinin qanunsuz olması barədə 2 qərar qəbul etsə də, hakimiyyət onu hələ də həbsdə saxlayır. Azərbaycan hökumətin Avropa Şurası Parlament Assambleyasında deputatlara rüşvət təklif etməsi ilə bağlı məsələ ətrafında müzakirələr səngimək bilmir. Avropa Şurası Parlament Assambleyasında olan azərbaycanlı blokerlərə bu məsələ ilə bağlı açıqlama vermək məcburiyyətində qalan ölkəmizin bu qurumdakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov bu rüşvət məsələsinə onun aidiyyatının olmadığını bildirir. Sənin ya sizin verdiyiniz bu sual müqalı. Siz görə özünüz bir fikirləşəsiniz, hansısa bir, belə deyək, normal bir şəkildə, qanunlu şəkildə müraciət edəsiniz. Misal üçün, bir dəfə də mənə... Siz bizdən nə istəyirsiniz, onu mən soruyorum. Yox, mənə müraciət eləməmişsiniz. Siz, mən sizə bir sual verim, bəli. Mən sizə bir sual verim, bəli. Sizin bağlı hansısa fikir söyləməmişsiniz. Parlamentdə ama biz maqnımıza danışmışam. Danışmışam mən. Yox, siz o parlamentin üzvüsünüz. Əgər bir ailəyə... İnsanlar azad öz fikrində. Hansısa insan öz fikrini bildirir, öz mövqeyini bildirir. Kiməsə nəyəsə xoşuna gəlmir. O onun işidir. Siz də dövlətin, çox şey... Dövlətin vətəndaşa etdiyi təcavüzdən biz danışırıq, bəy. Siz də çox şeyi tamamilə belə xoşa gəlməyən tərzdə, tamamilə xoşa gəlməyən tərzdə şərh edirsiniz. Ona bizim ailəmiz mi cavab deyir? Deməli siz məlumatlısınız bizdən. Ona görə deyirsiniz ki... Siz deyirsiniz də. Yox, siz onu dediniz çox, də. Yox, bəli. İndi mən özü deyirəm. Bunun qarşı, bizim etdiyinizə qarşı ailəmiz cavab deyir mi? Sizin etdiyinizə qarşı sizin ailəniz cavab deyir mi? Əzizim, dövlətin bizim ailəmizə etdiyi təcavüzdən... Sən özün danışırsan, özün də özü eşidirsən. Başa düşürəm ki, yazmaq istəyirsən, göstərmək istəyirsən. Bəli, yazırım, göstərəm ki, xalq, mən deputatla necə danışıram. Bəli, göstər. Bu sənin səlahiyyətindir, işindir. Çünki Azərbaycan hökumətinin o nəzarət etdiyi media qurumlarında yalnız sizin dediklərinizə eşidir. Azərbaycan hökumətinin, Azərbaycan iqtidarının mövqeyi bəllidir və bu mövqeyi ilə də... Öz vətəndaşını təqdim